dostlar belə bir açılım eləmək istəyirəm. Baxın görəyin hal-hazırda hayatınıza nə baş verir və e, yaxın gələcəkdə nə baş verəcək? Sizin həyatınızda 3 variant qoyacağam. Yəni 1 2 3 dostlar 3 variantdır. Həyatınıza baxaq görəyin. Nə baş verir? Nə olacaq? Gəlin hərənzə bir məsləhət kartı da dəlnə qoyum. Hər biri variantda. Ha görəyin, birinci variantda kiyəc var. Üçə də yenə pərni qoyacağam baxan görəyəm həyatınıza birinci variantdan başlayıram. Həyatınızda nə baş verir və yaxın gələcəkdə nələr olacaq? Video yol yitirisiz. Bir səfərə başlamalısınız və yaxud da nəyisə bir şeyə başlamalısınız. Sətendəki yol getməlisiz. İkisindən birində Nəyə, nəyisə başlamalısınız. Yeni başlanğıc və ya da yol getməlisiniz və bununla əlaqəli ola bilsin kiməsə bağlılığınız və ya da hansa bir maneə, nəsə bir əlinizi qolunuzu bağlayan kimsə nəsə var. Yəni bu getməkdən əlaqəli, nəyisə başlamaqdan əlaqəli. Amma bu maliyyəni keçəcəksiniz. İndi hal-hazırda bu maneəni keçməlisiniz. Yəni belə bir şey baş verir hal-hazırda. Bu maneəni keçmək lazımdır sizə. Çox böyük ehtimal ki, maliyəni keçirsiz və bu maliyəni keçsəz, bu bağlığınıza keçsəz, bu maliyəni keçsəz, kiməsə bağlığınız ola bilər, lazımsız. Sizə maliyə olan bağlılıqdır bu, dostlar. Yüksəlirsiniz. Yuxarıya gedəcəksiniz. Getirsizmi? Və nə gözləyir yaxın gələcəkdə sizi? Narahat olursunuz, qorxursunuz. Bəzi şeylərə gözünüz açılacaq. Bax, dostlar, məncə belə bir şey deyim də, ə e, ola bilər ki, məsələ görə getdiyiniz yoldan geridə qayıda bilərsiz. Bax, yaxın gələcəkdə belə bir şeylər də ola bilər. Gedirsiniz, getdiniz və o bu yolu keçib getdiniz, mə? amma halbuki yuxarı gedəcəydiniz ha hə? və sizi bəzi qorxular qorxudacaq sizi bəzi anlarda hərəkətliliklər də olur. İnsan nəyəsə başlayanda, hansısa yolu getmək istəyəndə və çox böyük ehtimal ki, siz bir az Ə, narahat olub ə, stop edirsiniz. Gəldə qayda bilərsiniz də yox. Amma qayıtmasaz yüksələcəksiniz. İndi yenə də özünüz bilərsiniz. Məsləhət nədir görək sizə kartlar nə məsləhət verir. Kart, kartlar sizə bu məsləhəti verir, dostlar. Ə, sizi nə məmnun eləyirsə, onu eləyin və Çalışın, ıı, biraz təhqalın. Biraz iç səsinizə qulaq asın. İntuisiyanıza qulaq asın. Özünüzü dinləyin, yaxşı mı? Mütləq. Ürəyiniz istəyən eləyin. Kartla seçin bunu bir. İkinci variant sizə baxırıq, keçirik sizə hal-hazırda baş verir. Də, yəni burada bu kartlar şəklində hal-hazırda dostlar Siz həqiqətləri görmürsüz. Yaxşını, pis, pisini, yaxşı görürsüz. Hal-hazırda bu baş verir. Yaxın gələcəkdə nə olacaq? Baxın dostlar, canlar. Bax, mən sizə nə deyim? Bax, indi kartlar nə çıxdı onu deyəcəm, yenə də özünüz -öz bilərsiniz lazımsız adam var həyatınızda. Bir çoxunuzun düzdür, hamınızın əlbəttə ki, düzdüyükməyə bilər, bu ümumdür. E, lazımsız ola bilər, kiməsə aid adam var həyatınızda, ola bilər e, xarakteri ola bilər biraz kiy şey adam var da, indi yəni, xoşa gəlməz xarakteri olan və yaxud da bax sizin özünüzün ola bilər biraz egounuzmu deyim, bax bəzi şeylər reallığı görməyə qoymur. reallığı reallıq kim görmürsünüz dostlar. Yani, hayatınızdaki insan veya hayatınızdaki insan gördüğünüz kimi, bildiğiniz kimi insan değil. Bak kartlar size üçüncü kart boş kart çıktı da. Yani burada deyir ki, yakın gelecekte de hele ki, belə kör-körana gedəcəksiniz. Gözünüz açılmayacak hələ ki. reallıqlarda bu dəqiqə görmürsüz. Bax siz reallıqda nə baş verir? Yəni, tam, tam əksini görürsüz həyatınızdakı insan. Amma biraz sonra, biraz sonra bu adam, bu həyatınızdakı adam siz yaxşı görə bilmədiyiniz adam. Ola bilər ki, əzab verəcək, nəsə bir şey yaşatacaq 100%. Və sizi imelə sizi çox müdriklik eləyəcək. Bax belə dostlar, kartlar da məsləhət verir sizə. lazımsız bir münasibətdəsiz. Azad olmalısınız orda. Yenə də siz bilən məsləhətdir, yenə deyirəm dostlar. 3-cü varianta baxıram. Nə baş verir həyatınıza? Dedi qodu. Dedi qodu olur, nəsə bitir. Söz söhbətə görə dedi qoduya görə nəsə bir münasibət, nəsə bir şey olub bitəcək. Bitmək üzrədir, də bu dəqiqə bitir belə baş verir. Yaxın gələcəkdə nə olacaq? Yaxın gələcəkdə nə olacaq? Məktub olacaq. Nəsə bir kimlənsə məktub gələcək sizə. Sevgi barədə də ola bilər. Çox şad bir xəbər gələcək. Təzədən nəsə başlayacaq. İli bitirdiyiniz bir şey başlanacaq. Kimnəsə nəsə, nəsə bildirirsinizmi? Aranızın vurulurlar deyib nəsə bir şeylər olacaq. Və sonradan yeni həyat başlayacaq. Yenidən xəbər, məktub və ola bilsin digələri e, getəcəksiniz. Bax belədir. <laughs> Dostlar, üçüncü variant. Ah, burada evlilik. Burada sevgi ilə əlaqəli birləşmək gəlir. 100% məsləhət nə verilir sizə? Məsləhət onu verir ki, kart özünüzü gözəlləşdirin. Əhatınıza sizə layiq olan, sizi sevən birikərlər və yaxda var, və yaxda xeyir işlər olacaq. Yəni burada kartlar deyir ki, eş, üzünüzü yaxşı silin. Belə bir şey yənlərim, üçüncü variant. Nə olur olsun, axırda qələbə sizindir. Belə dostlar, bu qədər. Yenə çalışıb açım var edəcəm. Sağ olun. Əlaqə saxlamaq isteyenlər, yəni belə özünə şəxsi baxdırmaq isteyenlər, mənim nömrəm var, orada bəzi videoların altında araşdırırsaz tapacaqsınız çox sağ olun